Abidin, Cəfər Sadiqin babası, Hüseynin oğlu Zeynul Abidin, abidlərin ziynəti idi, baş tacı idi, radiyallahu anh, Allah ondan razı olsun, Allah rəhmət eləsin. Ona Mədinədə olub da, qəbirdə Mədinədə, Bakıda. Ondan Abubakırın Öməri soruşurlar, gidirlər ki, Abubakırın Ömərin, Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxınlığı necə idi? Abubakırın Ömərin qəbrini göstərdi, indi necədirsə deyilə. Çünki Abubakırın Ömərin qəbri, Allah Rəsulun qəbrinin yanında da, özə bilirsiniz necə, Peyğəmbər sallallahu aleyhi və səlləm qəbridir. Allah Rəsulunun qəbri o ayaq tərəfindən Abubakırın başı başlayır. Abubakırın ayaq tərəfindən Ömərin başı, yanmayan. Heç Allahın qədəri, Allahın hikməti buna rəvaz verərmi ki, bugün Allah Rəsulunun qəbrinin yanında iki dənə kafir bastırılır. Fikir verin. Yəni, onlar etiqad edirlər ki, Abubakırın Ömər kafirdir, düzdürmü? Bu niyə görə deyirəm, bu mümkün deyil? Baxın, adi bir müsəlman, adi sıravi bir müsəlman, abid demirəm, zahid demirəm, ən fasik, həyatı boyunca şərəb, xor, zeynə edən o müsəlmandır. O müsəlmanı kafir qəbristanlığında bastırmaq olar ya, yox? Ən fasik müsəlmanı sənə məcbursan, vacib dikarda bastırasan. Müsəlman, təsəvvürlə, Peyğəmbər sallallahu aleyhi və səlləm iki dənə kafirin yanında bastırır. Çöksən bu, Allahın hikməti buna rəvaz verməz. Ona qədər Zeynul Abidin də belə cavab verir. Deyir, bax, yəni o səhnə sənə cavab verir. Bugün onların qədirləri, yəni necə ki Allah Rəsuluna yaxındırlar, sağlıqlarında da elə olur.